Ətraf mühitin qorunması istiqamətində məsul olan idarə və təşkilat nümayəndələri ilə birgə gənclərin də qatıldığı tədbir Azərbaycanın təbiət gözəlliklərindən bəhs edən filmin nümayişi ilə başlanıb. Tədbirdə Balakən rayonunda ekologiyanın qorunması ilə bağlı görülən işlərdən söhbət açılıb. Bildirilib ki, rayonun zəngin meşə örtüyünün bərpası məqsədi ilə hər il olduğu kimi bu ildə minlərlə yeni ağac dingləri əkilib. Ətraf mühitin qorunması üçün 2014-cü ildə 9 saylı ərazi ekologiya və təbii sərvətlər idarəsi tərəfindən fiziki və hüquqi şəxslərə ümumilikdə 22 akt, 17 inzibati protokol və 6 məcburi göstəriş təyin edilib. Təbiətin qorunması istiqamətində məktəblərdə də ekoloji təbliğat gücləndirilib. Tədbir mövzu ətrafında diskussiya ilə davam edib. Pərvanə Mustafayeva, Vüsalə Cərçiva, Bəşir Rəhimov, Balakən.